Ötən gün Ermənistan silahlı qüvvələrinin bölmələrinin Füzuli rayonunun Alxanlı kəndinin mina atanlardan və dəzgahlı qumbar atanlardan atəşə tutması nəticəsində 2 nəfərin, o cümlədən az yaşlının həlak olması və 1 nəfərin yaralanması ilə əlaqədar Xarici İşlər Nazirliyi xarici ölkələrdəki nümayəndəliklərimizə tapşırıq verib ki, Azərbaycanın narahatlığını beynəlxalq ictimaiyyətin diqqətinə çatdırsın. Bunu iyulun 5-də keçirilən mətbuat konfransında Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Hikmət Hacıyev deyib. Hikmət Hacıyev bildirib ki, bu hadisə status-quonun dəyişdirilməsinin vacibliyini bir daha sübut etdi. ATƏT Minsk qrupunun həmsədrlərinin regiona səfərindən dərhal sonra bu cür hadisənin baş verməsi göstərir ki, Ermənistanın siyasi hakimiyyətinin məqsədi münaqişənin həllinə maneə yaratmaq və gərginliyi artırmaqdır. Bununla əlaqədar Azərbaycanın Xarici İşlər Nazirinin ATƏT Minsk qrupunun Rusiyalı və Fransalı həmsədrləri ilə telefon danışığı olub və ölkəmizin narahatlığı onların diqqətinə çatdırılıb. Sevda Cəfərova, Hümbət Məmmədov, AzərTac.